Bayram yardımı adı altında vətəndaşa qarşı dələduzluq edilib. İsmayıllı rayonunda tənha yaşayan qadını aldadaraq ona saxta 120 manat pul veriblər. Xəzər xəbərin WhatsApp qaynar xəttinə müraciət edən rayon sakini Səlimnaz Dadaşova deyir ki, evinə bir nəfər gəlib və özünü rəsmi qurumlardan birinin əməkdaşı kimi təqdim edərək ona bayram yardımı göndərildiyini bildirib. Elə olanlar da bundan sonra olub. 100 manat icra hakimiyyətinin nümayəndəsiyəm deyib 100 manat verdi. Dedi sizə icradan yardım gəlib. Ala bu 100 manatı 50 manat bizə qaytar. Mən də aldım 100 manatı, 50 manat buna qaytardım. Və sonra 20 manat da verdi ki, bunu da xırdala mən üçün. Mən də bunu xırdaladım, verdim. Dedi, şəxsiyyət vəsiqə ver, şəxsiyyət vəsiqəmi verdim. Aldı, Arzu xanım deyən birinə telefon etdi və şəxsiyyət vəsiqəmin seriyasını götürdü, yazdırdı o adama, qol çəkdi.